Əziz qardaşlar, əziz izləyicilər. Əziz qardaşlar, gördüyünüz bax bu boz qomlakərə şişəklər çıxıb satdığa. Bu gün də aprelin 1-idir. Görürsünüz əziz qardaşlar, hamısı birinci, ikinci qarına super heyvanlardır. 480 baş heyvandır əziz qardaşlar. 480 baş heyvandır. Kom belə bir yerdən alana, hissə alana verərik. Əksəriyyətdə ki 1-2-dir. Bax bu bozlar hamısı görürsünüz. Hamısı birinci, ikinci qarınlardır. Kimlər almaq istəsə zəng eləyib əlaqə saxlayıb buyurub gəlib ala bilər. Allah alan qardaşlarımıza xeyir versin. Bax bu bozların hamısı xam şişəkdir. Görürsünüz bax bax. Hamısı belə çəkidən baxın. Hamısı birinci, ikinci qarınlardır. Kim almaq istəsə buyurub gəlib ala bilər. Bu gün də dediyim kimi aprelin 1-idir. Super heyvanlardır. Allah alan və satan qardaşlara xeyir versin. Bax bunlar hamısı birinci qarnadır. Bax bax belə çəkirəm baxın. Hamısı birinci qarnadır. Görürsünüz. Maşallah heyvandır. Super heyvanlardır. Super. Görürsünüz heyvanlarımız. Bax sözünü görürsünüz. Bax. Bu cür heyvanlardır. Sırf boçkərə, qonokərə. Qulaqlı heyvanımız yoxdur içində. Kom alana, hissi alana razılaşıb verərik. Əlaqə nömrəmizdə səhifəmizdə var. Zəng eləyib buyurub gəlib ala bilərsiniz. Görürsünüz heyvanlarımızı.